Ümumilli lider Heydər Əliyevin anadan olmasının 92-ci il dönümü münasibətilə paytaxtda silsilə tədbirlər davam edir. Ümumilli lider Heydər Əliyevin anadan olmasının 92-ci il dönümü münasibətilə Dövlət Bayrağı Meydanında anım mərasimi keçirilib. Bir qrup Bakı məktəblilərinin iştirak etdiyi tədbirdə şagirdlər Ulu Öndərin zəngin həyat və fəaliyyətinin müxtəlif məqamlarını əks etdirən foto sərgi ilə tanış oldular. Məlumat verildi ki, Dövlət Bayrağı Muzeyində ayrı-ayrı dövrlərdə Azərbaycan ərazisində mövcud olmuş dövlətlərin, xanlıqların, bərpa olunmuş bayraqları, gerblər, müxtəlif illərdə qəbul olunan konstitusiya broşürləri və digər eksponatlarla yanaşı Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycan dövlətinin yaranması, formalaşması və inkişafını, Prezident İlham Əliyevin ölkəmizin tərəqqisi ilə bağlı fəaliyyətini əks etdirən çoxsaylı fotolar və sənədlər nümayiş etdirilir. Sonda ümumilli lider Heydər Əliyevə həsr olunan video çarx təqdim olundu.